danışacağım. Gəlin bunun atasından danışaq. Baxaq, atası nə deyir? Şəbnəm, deməli, dəyərlən vətənlərim, dəyərlən vətənlərim, hamının izlədiyi, şəxsən mən də, pusat indiki devirdə, düzdür, Şəbnəm Tozluya məndən çox pas soxan olmayıbdır. Ancaq mən indiki dönəmdə, məsələn, bir də görsən, bir iş görürəm də evdə, ancaq Şəbnəm Tozluya qulaq asıram, and olsun Allaha deyirəm. Hətta yoldaşım mənə dəfələrlə deyir ki, qabil, nə oldu, efirdə bunu danışıb pisçünə qoyursan, amma buna qulaq asırsan. Deyirəm, sabah bir evladıma bir toy eləsəm də Azərbaycanda, bəli, Şəbnəm Tozlunu gətirəcəm, belə müğənnini gətirəcəm. İndi məndən çox pas soxan yoxdur buna. Məndən çox pas soxan yoxdur buna. Baxın, bloqerlərdən, indi deyəcəklər, yeni ağızı göçərlər, yəqin Şəbnəm Tozlu Qabilə pul veribdir, Qabil danışır. Qışda qar almaq olmaz bundan, buz almaq olmaz. Nə, sözüm indi ondan gedir, baxmayaraq ki, milyon... Qabil, Əli Oğuz dünən deyir ki, sənə güya pul verirlər. Əli Oğuz dünən danışır, deyir, o barədə. Bilirsən. Şəbnəm Tozlunun mənə... Aşoruz bıraxır. Mənə xeyri deyibsə, Şəbnəm Tozlunun. Şəbnəm Tozlunun mənə xeyri deyibsə, zərrə qədər bircə qəpik, nəsə bax, nəsə bir xeyri deyibsə, bir qəpik, 10 qəpik, 1000 qəpik, nə qədər miqdarından asılı olmayaraq pul və yaxud hansısa bir hədiyə, hansısa bir əlaqəm varsa bununla, bütün Azərbaycanın kişilərinin cinsi orqanı, sperması mənim və mənim ailəmin, nəslimin ağzına olsun. Əgər yalandan bunu deyirsə, Əli Oğuz, onun nəslinin, ailəsinin ağzına olsun. İndi mən burada Allah razı olsun səndən. Mən bildim son sözü deyəsən. Dünən o danışırdı. Əli Oğuz indi bu sözü dedisə, mənim bugün vaxtım yoxdur. Sabah Əli Oğuz cavab alacaq bunun cavabını. Və bunun cavabını elə alacam ki, onu arenadan siləcəm. Siyasi xəritədən siləcəm. Arenadan siləcəm. Qabil cavabı elə verəcək ha. Narahat olmayın. Narahat olmayın. Qabil cavabı elə verəcək ki, Oğuzu xəritədən siləcəm siyasi arenadan. İndi gəlin baxaq. Dəyərli vətənlər, dəyərli soydaşlar. Deməli, Şəbnəm Tozun atasına baxaq. Birinci, nə deyir? Əsl evlat payı belə olmalıdır. Avtomobil, biz bilirik ki, sizin ad gününüzə hədiyəyiniz. 75 yaşıma. O kepkanı qoydu başına. Qəsim şalvarı giyin, yufqanı giyinirdi. Şədə bu teritoriyada birinci şalvar giyinən o. O yalnız yufqa giymiyor. O heç vaxt bu yufqa giymiyor. İki balıcalığında var. Hansı ki, 2-3 yaşında. Bəs salam. Qalan o oğlan stilli oldu. O sənətə. O qazandığı hürmətin hamısının diz qapağını yeməkliyəməkli gəlib o studiya. O əlində mikrofon alanda bizə kəlmə demişəm ona. Deymişəm, əlində mikrofon, səni hasıl studiyada açıq-saçıq gördüm, darbızı sən açalmayacaq. Bəlkə görmüşsünüz. Yəni, indin özündə belə qarışırsınız qeyin məsələsində? Bu dəqiqədə hələ mənəcəm, mən neçə həyatda varam, mən onu valideyniyəm. Çox dailəsi var. Olub mu hansısa verilişdən sonra zəng eləmişsiniz ki, bunu niyə belə elədin? Olub, yəni bir valideyn kimi iradınızı bildirmişsiniz? Tək bir cədəf olub. Bir axşam qonşuna televizora baxırdı, baxdım bir yufqa var idi əyəndə, əynində. Gördüm yufqa, yavaşca, yavaşca, o söz. Saydım. Qonşuyu çağırdım, dedim yux. Təxminə bildim ki, yaşadım. Dedim, nə deyim, ay baba, dedim, deyilə ki, atan deyir ki, o yufqa çox xoşuma gəldi. Bir də onu əynindən çıxartmasın. Şö. Yəni, sətir aldı sözümüzü deyil. Qazanın ağız qapağı qoydu ondan da. Şö, qutardı. Elə olub ki, gecələr ağlamışam mən. Allahdan da eləmişəm ki, heç bir evdə tək evlat olmaz. 2 olsun, 3 olsun, 5 olsun, zərər yox. Yəni, tək olduğuna görə. Birinci ol, yalnız tək olduğuna görə. Çünki, baxırsan da uşaq. Birinci, dəyərlən vətənlərim... Dəyərli soydaşlarım, Şəbnəm Tozlu, Şəbnəm Tozlunun atasını dəstəkləyirəm burada, atasını tərifləyirəm əsasən və Şəbnəm Tozlu barəsində sözümüzü deyək. Baxın, adam indiyə kimi götüm öt açıq görmüsünüzmü? Görmüsünüzmü? Mən bildiyim qədərindən bir dənə Ramiz Zeynalovdan eşq yaşayır və bunu da demişəm, çılpaqlarla qoymuşam ortaya. Dəyərlə vətənlərim, indi gəlin, bax, əyri oturaq düz danışaq. Bütün iri boynuzlu məmurlar,
bütün iş adamları hamısı ona bircə addım yaxınlaşmaq üçün yarış qurublar. Dəridən qabıqdan çıxırlar. Heç kim yarışa bilmir. Onun elə bil hansısa bir əl də var üstündə. Mən elə hesab edirəm o əl ilə Ramiz Zeynalovun əlidir. Ramiz Zeynalov onu çox qoruyur və istifadə edirsə də özü edir. Və bunun oğlundan, özündən, ailəsindən də. Bax, yəni müğənninin atasına baxın. Ne demək istəyirəm ki? Müğənninin çıxdığı ailəyə baxın, atasına baxın. Atasına baxın. Onun 70 yaşında atasının o sifətində olan kişilik, o ona qarşı danışanların heç sülaləsində yoxdur. Birincisi. İkincisi, Şəbnəm Tozlu istəsə atasına o maşın nə poxdur ki, nə 100 mindir, 70 mindir, nədir? Şəbnəm Tozlu istəsə o maşının, necə deyərlər, 100 milyonluq maşınalar ona. Yəni, baxıram da Tozdan başqa qəhbələr də çıxıb, müğənnilər çıxıb. Hamısı soyunmağa doğru gedir. Hamısı soyunur. Axırıncı görmədiniz mi o cındır qızı, cındır, nə idi onun adı? Tünzalədir, nə nalədir. Dəyələmətələr. Baxın, bütün mən istəyərdim ki, müğənnilərin valideyni belə olsun. Belə olsun. Şəbnəm Tozlu da qaçırdı, atasını yatırdı Pərvin Abiyevalar olar kimi. Ey şişrətə gedirdi mi? Getmirdi. Şəhsən, pusat əyri oturaq düz danışaq da, kişi kimi düz danışaq da, qeyrətlə danışaq da, namusla danışaq da. Liboy oğlan, Liboy kişi istəyər ki, toyunda o qərqəhbələr var, ay günlər, nə bilim o, nə də ona adı? Brilliantlar, nə şey o, nə də o, o qədər vaxtı gözə əyri rəqsanəsidir, məqsanəsidir, bu xırıltılı oxuyan nə də o cındır, lütlənir, həmən odur. Ham istəyər ki, toy eləsə Azərbaycanda kimi müğənni çağırım, kimi müğənni gətizdirim. Ham istəyər ki, belə pişmasın, Şəbnəm olsun da. Düz deyil, tacirlər, macirlər, o köhnə müğənnilər olsaydı manav bir pox deyildi. Manav. Manavın özü də normal adamdır, eşşəkliyini yekə başlığını. Yəni, bu barədə Zəki bəy yəqin ki, mənlə razıdır. Zəki bəy, bəlkə səhv deyirəm, bir qısaca deyin. Bilirsən, Şəbnəm Tozlu əsil, yəni geyiminə, əxlaqına görə Səkinə İsmailova kimidir. Yəni, o vaxtı da müğənnilər vardı. Bütün o müğənnilərin içində ən abırlı, namus qeyrətlə özünü qoruyub saxlayan Səkinə İsmailova idi. Yəni, mən dövrüm böyük. Zeynəb xanlar oldu ki, bilirsiniz də Ermənistanın mədəniyyət nazirinin yəni şistörkası idi. İstədiyi kimi arəstirdi, fırladırdı Zeynəbi. Yəni, bunu biz hamımız bilirik. Mənim yaşıdam onu çox gözəl bilir. Naxçıvan Qasinsasında da ki, promoy qiyməti var idi. Yəni, 50 rubl, yəni o Sovet hökumətinin rus pulu, 50 rubl o hazır idi onun üçün. Belə idi. Nəysə, bu müğənnilər zatlar həlbət ki, biz çox söhbət danışa bilərik müğənnilərdən. Cansı müğənnilər həqiqətən də əxlaqı cəhətdən, namusu qeyrətli cəhətdən özlərini saxlayırlar. Buyur qardaş. Tez-tez bunları çatdırım, qadan alım. Deməli, dəyərli həmvətənlərim, İlham Əliyev artıq ABŞ agentləri. Deməli, Azərbaycanda artıq Amerika agentləri deyərək jurnalistləri tuturlar. Deməli, Azərbaycanda Amerika agenti oldu, İran agenti oldu, Erməni agenti oldu, Almanya agenti oldu, Fransa agenti oldu. Dünyanın bütün ölkələrinin Azərbaycanda agenti oldu və zaman-zaman müxalifətçiləri ilə mənim özümü də ləkəliyiblər, qara kampaniya yaparlar. Amma bircə dəfə televizorlarda Rusun agenti sözü eşitdinizmi? Halbuki bütün hökumət hamısı Rusun agentidir. Allah lənət eləsin. Deməli, get baxaq bu axsaqqal nə deyir? Mağazını girdim, gördüm İlham müəllimin əsərləri. İlham Əliyev əsərləri 100-cü cild. Valla mətəl qaldı. Axı, İlham müəllim, axı sənin əsər kitab yazmağa yetili vaxtın yoxdur. Sənin buna imkanın yoxdur sənin. Sən harada ki, 100 cilid əsər yazmaqsın, gələn gedib harası çəkiləsən, illərlə oturasan, gecə gündür yazasan,
Aksakal deyir ki, haracı İlham Əliyevin 235-ci cilid əsərləri. Deyir İlham Əliyev qarğa kimi 300 ildə yaşasa, o boyda əsəri heç kim ortaya gətirənməz, ərsiyə gətirənməz. Deməli, dəyərli həmvətənim, dəyərli soydaşlarım, dəyərli həmvətənim, dəyərli soydaşlarım, sabah çox dəhşətli bir efir olacaq. Sabah çox dəhşətli bir efir olacaq. Ancaq baxın İlham Əliyevə. İlham Əliyev götünü borcudur. Harda? Ərəb ölkəsində. Baxın. Bircə dəqiqə qoyun bu tərəfdən göstərim sizə. İlham Əliyev götünü borcudur. Facebook-da paylaşmışam, elə oradan göstərim. Baxın dəyərli vətənlərim. Prezident də götünü borcudar mı? Baxın İlham Əliyev. Yox, üzdən ıraq borcudar. Üzdən ıraq. Badabat rəqs oynayır da. Badabat rəqs. Onun sənəti de onun. Götü yerişe bak yerişe götü burcudur bak. Yerişe bak burcudur. Bu xalqın bu vəziyyətində fəryad edən vəziyyətində bu Ərəb ölkəsində nə çöplədir bu İlham Əliyev? Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Zəki bəy buyurun. Nə çöplədir? Sağ ol, sağ ol. Yəni ki, bu mən sizə hörmətli Azərbaycan xalqım, bütün qabil sevənlər, milli istiqlalını həyata keçirmək istəyənlər hamınıza bircə söz deyirəm. Macir hakimiyyətinin təbliğatını aparın, güclə aparın, hər tərəfli aparın ki, xalq ayılsın, başa düşsün ki, yaxın vaxtlarda bu rejimi Azərbaycanda həbs edək. Həqiqətən həbs edək. Və Azərbaycan həqiqətən Azərbaycan xalqı sahibi olsun. Ta bu PPK Yezdi Kürt komandası, ermənilər, Rus imperiyası, Fars şovinist imperiyası olmasın. Özümüz sahib olaq.